Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Artıq uşa ayın 28-nə keçib. Mən bu günləri üzümü buradan tuturam. Doğrudan da adı gözəldir. Adı Mir Şahin. Mir cəddivə qurban olum. Şahin qartal quş. Qartal. Heç biri sənə yaraşmır. Sənin adı quş qoyuram. Faşə quş. Pastayanla çıxırsan, gah deyirsən ki, uşaq pulu lazım deyil, gah mən nə bilim deyirsən, neft, o Murad Dadaşovun təlxəyin sözünü deyirsən, neft dövlətindir. Halbuki neft Azərbaycanın vətəndaşlarının olmalıdır. Gah Avropada yaşayan blogerləri deyirsən, hamısı əxlaqsızdır, ermənidən maliyyələşdiriləndir və özümə qayıtdım, dedim Maksud Mahmudov, ruhi xəstədir, ona inanmayın, onu tutub izolyasiya eləmək lazımdır. Gözəl. İndi icazə verib. Ay, be qeyrət, quş. Həmin bu ruhi xəstə sənə iki dənə söz düşün. 44 gün ağır döyüşlərimiz getdi, bu qədər itkilərimiz oldu. Faşə quş, be qeyrət quş, haradasan? Səsin səmirin gəlmir. Get də tüş. Durub bir dəfə səngərə getdin, gəldin gör döyüş bölgəsinə. Eyb yox, onu alqışlayırıq. Nə olar? Faşə quş olsan da getdin, onu alqışlayırıq. Yaxşı, bəs bu müharibədən sonra, 44 gündən sonra, niyə durub demirsən ki, COVID-19 baş alıb gedir, 3700-ə satıb, gündə 30-38 arası ölüm həddi var. Demərsən, bu sərf eləməz axı. Elə şey olar. Ay faşə quş. Niyə durub demirsən ki, bizim 19 yaşlı qazimiz bir ayağını itirib Musa Hüseynov. Mən ona baxanda hələ oturmuşdu bu əlil arabasında nişan taxırdılar. Ondan danış edin də. Faşə quş. Niyə sən Elçin adında, o da 19 yaşımız, bilmirəm onun sininə toxunub, nəyinə toxunub, hamı bunları mavi YouTube-da görüblər. Əli də titriyir, başı da titriyir, ayağı da titriyir, çox nurani, qurban olum ona. Allah Taalaya bu gecədən vaxtı əlimi tutub yalvarıram ki, bütün yaralılarımıza şəfa versin, şəhidlərimiz, onlarsa onlar cənnətdədirlər, torpaqları nurla donsun, valideynlərinin yanında baş əyirik. Həmin o balamız, Elçin balamız. Doğrudan da o da eyni gün, dünən ayın 27-si nişanlandı. O da əri arabası titriyirdi, əli, baxanlar yəqin görüblər. Fatıma adlı bir bacımızla. Faşə qur. Real TV-də. Yüdün aynəsinin başını, torbasını tikdün. O vaxt elə rəhmətli Çingiz. Gözü göbən Çingizlə məhəl uşağı olmuşam. Milli qəhrəman. Sənə Cəlala bir dəfə deyirəm Cəlal Əliyevə ki ona Allah sənə rəhmət eləsin. Sən doğrudan da mandaloşqadan əmələ gələnsən. Tüş aparatlığı götür. Kim olmuşsan? Mən müxbirləri təhqir eləmirəm. Elə müxbirlər var bu. Baxıram da mən o Teymurla şəxsi qərəzliyim çox olub Kəlbəcərli balası. Amma bu tüşür əməlli başlı gündə hər yandadır döyüş bölgələrində. Kim olmuşsan sənə? Mişan mən səni tanıyıram da. Mən səni gözəl tanıyıram. Niyə görəsən Musa Hüseynov kimi 19 yaşlı bir ayaq itirmiş dünən qazimizin gedib onun nişanını, niyə əli ayağı bədəni əsən Elçin qardaşımız 19 ya 18 yaşlı onun da nişanlı idi Fatimə xanımdan. Niyə olan haqqında eləmirsən, hə? Ay faşə quş, niyə eləmirsən? Sənə Mir Şahin adı düz gəlməz. Mir seyidlərə, cəddimizə qurban olum. Şahin də qartalımızdır. Sən elə faşə quşsan. Sən biri var bir qeyrət, biri var bir namus. Sən şərəfsiz bir oğraşsan ki, sən uşaq pulu dedin lazım deyil. Sən Avropada yaşayan blogerlərə dedin ki, hamısı, mən blogger deyiləm, hamısı pula, erməniyə maliyyələşənlərdir, deyir, öz gözündə
şalbanı görməyib başqasının gözündə tiraxtalanlardansan sən. Və sonda ikinci kərəm deyirəm, qayıtdın ki, Maqsud Mahmudov ruhu xəstədir, düz danışmır. Bu ruhu xəstənin sonuncu bu sahanı, bu qazilərin, bu yaralıların hansının evinə bu müharibə qutarandan gedib xeyrinə şərik, dərdlərinə son dərdləri olsun şərik olmuşsan. Hə, faşə quş. Sağ olun əzizlər.